Həmişəki kimi girişimizə edək. A few moments later. Hər birinizə salam dostlar. Bu gün yeni bir video ilə qarşınızdayıq. Gülməli videolara baxacağıq. Yəni heyvan dublajlarına baxacağıq. Belə deyim. Keçdik videoya. Pişik dublajları həqiqətən gülməlidir yəni. Həm maraqlıdır, həm də gülməlidir. Öldürməmişəm, oynayıram. Heç nəysə, Ronaldo hücum eləyir və gol! Promo kameraya. Dədə, Bax, sana qəşəng yemək gətirmişəm. hə, nə yemaqdır ki? Mən dükkanda satılan zirzibilləri yemirəm. Get mənə can əti gətir. Qudurmuşa bax, e. Hə, mənim qabağımda o hərəkətdə. Hə, can, Hə, bala, min dəfə demişəm, şuluqluq eləməyin. Pişik necə qoydu şapalağı itə. Davay 1 2 3 deyəndə 1 2 Lolo, Error verdiyi keçir. Kimsən baba? Nə? Dağ keçisi, keçiyor, Özünü dağ tanıyan keçisi. oğlanlar. Bir dənə kameraya düzəliş eləyim. Vso. Eşq olsun. Bir dənə kəllalaşaq düzəlcək. mən lay lay. Şimşək idi o. Yox, nəsə bomba səsi idi. Nəsə özüm. Bunlar buynuzlarını qırana kimi yəni döyüşəcəklər. Sabah eyni yerdə görüşərik. Hansı yer? Ata baba 3 dəfədən deyikdi qaqa. Bir konda geyək. Davay. Dırmaş sinəmə. Come on baby, vur. Dədə. Qaqa sən kimsən? Sənə kim lazımdır? Ha bura haradır ki, nətər gəldi ağa bura? Bilmirəm. Başım şivi. Qaqa bir qurd çıxsa qarşına, sən nə edərsən ona? Qurd nədir qaqa? Nəm? Aya çavuş, Nə olub də, nədir? ece otobi kuru kumra. Nə hürməli motosikletin var ha səbəblə? Hürməli motosiklet. Otur. Hə, sonra da itlər adımı çıxarsın hə? Hak etmeyeceğine hoşuma gelecek. Sonra mənə nə deyərlər bizim hürdüğümüz motosikletə minmisən? Onlar abına yoktu, narahat olma dice. Qaqa bax dəqiq aramızda qalacaq ha. Ece otur korkma ce. Oturacaq təmizdə heç zad eləməyikdilər ha bura. Hoppa, geç Yox ol. ey qaqa, mənlik deyil. Özüm bil hayatta bir daha bile fırsat düşmeyecek hala. Hayda, görəsən görən olmaz. Gel sen gel gelmişsen çıkıp gelirim gel. Gidavay. Əş, həmişə hamınlamayacaq ki, bir dəfə də üstündə geyək. Xodda ey. Dipeh dur, geç dur. Oo, qaz ver qaqa. Sıx. Neterdir, lezzet elif. Oy, nə olur? Motosikletə minir. Qaqa saxla. Niye? Ne oldu? Peşman oldu it motosiklete mindiyini görə. Saxla. Belki öyle kutullama kolu Tullanına bədənsən. Hə, saat deməmişəm ama buralarda motosiklet sürmə. Kanka biz dostluk ne varsın? Hə, indiyə dost qalar hə, nə dost? Adı idi? Hə. Dayan indi mən o ağzını payımı verərəm. Hə, sənsən hə mən sövgülümə pişt eləyən. Ha, nə olubdu ki? Heç zat. Onda sən də paşa. Qoydu promo kameranı bərbad elədi. Gör sənə nə gətirmişəm. Nədir? Bax, Endirimdə olan o matxı yeməklərdə nə dadlıdır. Qaqa çox sağ ol, Məlik ablardan yeməmişdim. Rozin bal olsun, rozin bal olsun. Ləzzət göy, ləzzət qoqo. Qaqa xəcalatından necə hə, çıxacaq? heç zat nüş olsun. Öpürəm qaqa, çox superdin. Qaqa fitama evdə kris azad olar, cəm tutum, Hə, xahiş heç edirəm. zat yox. Pişik məzələnir. Yemək o ye. Yaxşı nə, heyecanlanam. Qoy sən ürəksən. Hadi get yemək o ye da. Halk. Uydu, balığın böyüklüyünə baxın. Sıvatı nereden oldu ben tutmuşam ey. Nəfsim, Gözüm qazlandı. Sən nətər yeyəcən o? Sen narahat olma temizleyip yere. Pürdüm akşama balığa boğazında qalsın. Ne boyda balık tuttu ye. Axırıncı sevincin olsun qoduq. Quyruğundan tut, yapışlar yavaş. Yaxşı gözlə, gözlə. Kimə lirə orada be? Kimə lirə? Nəsə lazım idi? Yox qaqa öpürəm. Dedi ama Biskovit. Nə varsa soğan başsa da da tüpü. İcazə vermirdim irin qanı olub burnundan gəlsin. Qos dedim, qos. Udduya uddu pişik daha gecdir. Eş, it aparan olsun. El vurma, axırıncı patxotda el vurma özün. Vəhşi sıçan. Yemək ha... Nə olub? Nə dirəmisən? Bəlkə ki... Gəl gir ağzımın içinə. Sosial məsafə saxla da, bəlkə korona zatsan mənə də keçəcək. Mal dəyənəyi kimi nə göz o döyə-döyə qalmısan. 5 saatdır pişik kimi söz deyirəm. Zamoğu keyfiyyətli də ha. Cavan oğlansan biraz əldən it ol. Özünə XL Fırlatdı. tam razmarim də ha. Qaqa mən abı attım. Cəla, Nədir abı? çar tofdur. Dayan. Eşək oğlu eşək, mən çiğ kartof yiyənəm ha. Senin ayağımın ətini. Kızlar geldi, geldi. Simuzel Sekine Cemale. Azıxana ana. Oy kele. Az keyifli bu ne kadar? Senden buzovum olsun yaraşıklı. 055 846 Instagram süd veren inekka. Ay şişer. Dəs əlindən. Yenə şəftimi pişiklə qoymuşan. Bu nədir? Sən mən nəyə görə almışam bu evə? Həmişə bu evi... Nə eləyirəm, zor eləyirəm. Priznavat eləmirəm mən eşimi. Məstan, şələşi lövə yığ baş bayrağı. Həvlə də ki sən qovmursan, özüm çıxıb geyirəm, əh. Bay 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 bay. Bay bay. Əllər. Əy. Şampanın ağzını ən rahat necə açmaq olar? Ha belə. Fırlatdı mikrofonun təpəsini. Ha belə gördün? Fu. Səni indi löp-böltü ilə yeyəcəm. Nə olub hə? Heç deyirəm baba aboylar neçənci ildir? Leningraski layihədə ha? Uş, mama bolasın. Ha uzat. Bax gör dədən nə tə verir. Ha düzənməlli. Sənin uşaq yerə soxulmuş topalsan nəsən Qabaqda düşən var. Ya şofer üçün quru yaddan çıxmasın deyə. Oy, meymunlar söhbətə gedir. Çox zirvə ilə gəzmə. Biz zirvəyə qalxmırıq, oturduğumuz yeri zirvə eləyirik. Qələti belə la. Sən oturduğun yeri ancaq mındarlaya bilərsən. Uş, nə qəşəng pişik daha belə. Tiki zadı yum-yumşaqdır. Vıyda vıyda. Ağzını soxma pişiyə. Ayma bax da gör nə şirindir. Əl vurma keç bu dəfə. Xəstəlik tapasan. Ağazər. Ay başımda ağaza. Ha bu uşaq padoşdu elə bir. Sıfatı sırtılıb. Sən min dəfə Buhar bacaları ve binlerce çeşit endamı bitki. 5 ver. Gəl. Gəl, gəl, sən gəl. Küçənin ortasında nə damba durumdu? Nə konsert versə o zamda? Əlindəki ləyən alıb təpa geydircəm indi. Xəstəsi var, uşağı var. Dappa-dap baş beynimiz cətdə. Qaqaş peşman oldu orada oturduğunu görə. Əllər o, əllər o. Şu, nə puşut? Üzdən dovşan görsən saxta içdən canavar ox. Eh, nə gözəl gündür. Ümid eləyirəm bir təsdiq çıxmaz. Ha bu nədir? Qış! Qara pişik! Qara pişik! Cəmə qaldır quşlara baxım. Ax otu yoxdur tullanmağa. Hava bihuşd elədi biraz yatım. Yatmaqdan yorulduq biraz abda mürgülüyək. Gecə də olmur ki kəlləmizi at bölək. Yorğunçuluqdan yemək yeməyə də həvəs netur. Orada burada uzanmaqdan it kimi yoruldum. Yıxılım ya. Astevinin göstərdiyi. Bir grup genç yolda qalmış koalanı yolun əks tərəfinə keçirərək böyük mərhəmət nümayiş etdiriblər. Əslində olan. Ay nə qarsız? Taksi gözləyirəm. Ay kişi hara? Bırax, bırax. Ay yolun o tayına gücdən keçmişdim. Qaqaş sən xəstəsən nəsən? Harda höşdürüm adamlar var gəlib mənə tapır da. Ay bala. Hey! Sən lisenziyasız zatsız habıda nə çəkiliş eləyirsən? Bir də əl o obyektdən çək, səni qırmızı kitaba salaram. Yəni nəsli kəsilmişlərə. Uçdum burdan. Hə, mənzərədir, mənzərə. Gözü apardı. Mən heç zad eləmədim. Gələ bax, hanı bəs qonaqlar? Niyə doluşmurlar? Bəsdir gizli şeylərə inandınız. Dir aşağı. Hə, yerə o yana. Gəl dir aşağı. Gəl. Hə, istəmirəm. Kişi ol. Dirəşmə. Vur. Gələ sıx. Zəif. 2 hours later. Videomuz bu qədər. Video xoşunuza gəldisə like atın. Belə videolar kanalımızda tez-tez olacaq. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun.